Esirler boyu bizim ulu babalarımızdan indiye kadar Azerbaycan'ın mütefekkir insanları milli azatlık müstakilliği için mübarizə aparmışlar, vuruşmuşlar ama buna nail olabilmemişler. Biz buna nail olmuşuq. Ve bilin ki bunu elimizde saklamak, bunu korumak her bir insanın canından da artıqdır. Azerbaycan heç kəsdən asılı olmayacaktır. Ancak özü öz taleyini ve öz geleceğini halledecektir. Azerbaycan'ın müstəqilliyi ebedidir, dönməzdir, daimidir. El bilir ki sen benimsen, yurdum, yuvam, məskənimsen, anam, doğma vətənimsen. Ayrılar mı könül candan Azerbaycan, Azerbaycan. Aziz izleyiciler, hoş gördük sizleri. Bu yıl bilirsiniz ki bizim Azerbaycan halkının hayatında 2023-cü il müqəddəs, şərəfli bir tarixdir, şərəfli bir ildir, mübarək bir ildir. Bu yıl Heydər Əliyev ilidir. Bu yıl Azerbaycan Respublikasının, yəni Prezidentinin sərəncamı ilə bu yıl təyin olunub və Ulu Öndərin 100 yaşı may ayının 10-da tamam olur. Biz Milli TV olarak Ulu Öndərlə 100 il rubrikasına, layihəsinə start verdik və bu layihədə bildiyiniz kimi bizim bir neçə qonaqlarımız olub. Biz onların Ulu Öndərlə bağlı xatirələrini, onlarla birlikdə onun rəhbərliyi altında olduğu dövrlərdə onların gördüyü işlərlə bağlı söhbətlər etdik və bugünkü layihəmizin qonağı isə ehtiyatda olan polkovnik, şair Ramaldanovdur. Şahim Hanım, layihəmizə sizi xoş gördük. Xoş gününüzə gəlin. Biz ənənəvi olaraq ilk sualımıza belə başlayırıq. Ulu Öndərisin tanışlığınız, ilk görüşünüz nə vaxt olub? Ulu Öndərlə bizim ilk görüşümüz hələ məktəb çağında olarkən olub, məktəb yaşında. O vaxtı bilirsiniz, Ulu Öndərin təşəbbüsü ilə Azərbaycanda gələcəkdə gənclərin hərbi peşəyə həvəsini artırmaq üçün Naxçıvanski adına o vaxtı hərbi məktəb, indi isə hərbi liçey yəni açılmışdır və mən onların o məktəbin demək olar ki ilk məzunlarındanam və orada Ulu Öndərin gəlişi zamanı o vaxtı 1973-cü il olub. Biz sırada durulmuşduq və mən boyum hündür olduğu üçün yəni adətən bayraqdar və s. bunlar biraz o boyu hündür olan şagirdlərdən seçilir və onlardan yəni boyuma görə məni bayraqdar kimi mən sırada bayraqdar kimi durmuşdum və Ulu Öndər gələndə yəni yaxınlaşdı və orada mənimlə bir iki kəlmə söz kəsdi, soruşdu hardanam, valideynlərim kimdi və bu səbəb bu formada ancaq ki sonra illər keçdi düzdür. Mən hələ də o vaxtı bəlkə də uşaq idim, ancaq onun baxışları mənim yadımda qaldı. Yəni, uca boy bir insan, ancaq onun çox belə hardasa bilmirəm, nəyə görə etsə, ancaq məhz baxışları mənim yadımda qaldı və mən artıq illər keçəndən sonra bəlkə də o baxışları anlamağa başladım. Ona görə ki, o, yəni bu ilk məktəb idi və biz hamımız hərbi
geyimdeydik. Ve mən düşünürəm ki, onun o baxışları bizi artıq gələcəkdə Azərbaycan yani peşəkar zabit kimi görürdü. Bəlkə də o baxışlar məhz o baxışlar idi. Gələcəyə olan baxışlar idi. Və biz bilirik ki, Ulu Öndərin uzaq görənliyi və uzaq görənliyi görərək hədəflərin müəyyənləşdirilməsi və hədəflərdən də biri o məktəbin açılmasında məhz gələcəkdə Azərbaycanda peşəkar zabitlərin heyətinin görməsi və mən sonradan yəni bu baxışları onunla bağlayıram. Ona görə də mənim məhz ilk görüşüm demək olar ki, uşaqlıq dövründən olub. Bəli, o da xoşbəxtli idi. Bəli, bəli. Sonra da mən deyərdim ki, əlbəttə biz o məktəbi qurtardıq, sonra müəyyən bir artıq zabit kimi, yəni peşəkar zabit kimi öz xidmətimiz Sovet İttifaqında, ordusunda davam elədik müxtəlif yerlərdə, müxtəlif vəzifələrdə və mən deyərdim ki, 1991-ci ildə artıq Respublikada müəyyən proseslər başlamışdır və mən o zaman Moskvada Frunze adına Hərbi Akademiyanın məzunu olaraq məhz yəni çox müəyyən bir çətinliklərdən sonra mənim xahişim nəzərə alındı və mən Respublikaya gəldim və burada olan həmən o ordunun burada olan hərbi hissələrin, yəni alayın, komandirin mavini kimi akademiya qurtarandan sonra öz xidmətimi təyin olundum. Yəni burada Cəllabad rayonunda o vaxtı Prişib, indi Göytəpə. Göytəpə, bəli. Yəni yaşayış məntəqəsində yerləşirdir. No, və ondan sonra artıq Azərbaycan ordusu yaranandan sonra, yəni dərhal fevral ayında yarandı və mən fevral ayında artıq müraciətimi etdim və Azərbaycan ordusunda öz xidmətimi davam etdim. Bizim ikinci görüşümüz onun artıq Azərbaycana qayıdışından sonra. İkinci qayıdışından sonra. Bəli, yəni ikinci qayıdışından sonra onun payız müraciətindən sonra hərbi hissə komandiri kimi, briqada komandiri kimi bir Seyfəli Çöl Təlim Mərkəzində yəni qış kampaniyası, yəni Ulu Öndərin gəlişindən sonra torpaqların azad edilməsi ilə bağlı qış kampaniyasına hazırlıq keçirdi və o hazırlığı biz öz hərbi hissəmlə Seyfəli Çöl Təlim Mərkəzində yenidən komplektləşdirmə və hazırlıq işləri gedirdi. Və orada bir gün dedilər ki, biz Ali Başkomandan gələcək və özü şəxsən təlimlərlə tanış olmaq istəyir. Və bizim çöl təlim mərkəzimizə gələndə biz olan biz yerləşdiyimiz yerdə gəldi, təlim yerlərini baxdı və mən deyərdim ki, ümumiyyətlə, Ulu Öndərin qayıdışı, ikinci qayıdışı daha çox mən deyərdim ki, hərbiçilər gözləyirdilər. Niyə? Ona görə ki, müharibə gedən bir ölkə idik. Bizim demək olar ki, Ali Başkomandan yox idi. Yəni, vəzifəcə olsa da, ancaq reallıqda yox idi. Çünki o vaxtdakı siyasi proseslər, yəni, Ali Başkomandan kimi biz heç kimi görmürdük. Və əlbəttə Ulu Öndərin bu sahədə peşəkarlıqla yanaşması hələ o təlim nöqtələrində verilən suallar, verilən məsləhətlər artıq peşəkar məsləhətlər idi. Və mən deyərdim ki, Ulu Öndərin bir komandir kimi, çünki mən 91-ci ildə Respublika qayıdan bir insan kimi, yəni artıq müəyyən bir o hərcimərlik devrində siyasi proseslərin qaynar getdiyi bir devirdə
Respublikada olmuşam ve müqayisə edə bilərəm. Yani Ulu Öndərin gəlişinə qədər olan bir vəziyyət. Bəli, bəli, bəli. Yani hərbiyə aid olan, yani şəxsi heyətin durumuna aid olan. Bir də ki, onun gəlişindən sonra mən deyərdim ki, şəxsi heyətin ümumiyyətlə mən deyərdim ki, mənim şəxsi heyətim o Azərbaycanın bir parçasıdır. Yani orada o abu hava, mənə düşünürəm ki, bütün respublikada belə bir abu hava var idi. Və Ulu Öndərin gəlişindən sonra, qayıdışından sonra demək olar ki, o şəxsi heyətin daxilində də bir dəyişiklik oldu. Yəni, bir inam qayıtdı, elə bil ki, bir belə deyək, vətənpərvər ruhu müəyyən bir şəkildə, ümumiyyətlə, mən deyərim ki, Azərbaycan belə deyək, vətəndaşları həmişə vətənpərvər olublar. Sadəcə müəyyən bir proseslər onlara əks, yəni mənfi təsir göstərir. Ancaq ki, Ulu Öndərin gəlişindən sonra müsbət təsir göstərdiyini və bu istiqamətdə o dəyişikliyi biz komandirlər görə bilirdik və bizim üçün bu çox vacib idi. Siz bilirsiniz ki, Ulu Öndər gəlişinə qədər, yəni Azərbaycanda mən dediyim səbəblərə görə və həm belə deyək ki, cəbhədə uğursuzluqlar silsiləsi davam eləyirdi. Həm də ki, fərarilik baş alıb gedirdi. Gedir, bəli. Mən deyim ki, sizə belə bir epizod danışım. Çünki biri var deyəsən, biri var ki, bir misal gətirəsən. Bəli. Mənim həyatımdan olan bir misaldır. Yəni, yenidən komplektləşdirmək üçün bizim hərbi hissəyə o vaxtı şəhərin hər bir rayonundan yəni bir tabur hazırlanırdı. Məndə Yasamal taburu idi. Nizami rayon taburu idi. Ancaq rayonlar, bölgələrdəki rayonlar bir bölük aldılar. Məndə də Ağdaş, Ucar və Göyçay rayonların yəni şəxsi heyətin nümayəndələri idi. Səfərbərliklə gələn. Və onları gətirəndə, yəni artıq hərbi hissəyə orada yerləşəndə təlimlər üçün mənə dedilər ki, biz sizə bir polis bölüyü ayıracağıq. Mən də dedim ki, nə üçün? Dedi, burada yəni mühafizə edəcəklər və qaçmağa qoymayacaqlar, yəni fərarlik etmək istəyənləri. Bilirsiniz, mən dedim ki, mənə polis bölüyü lazım deyil, mən döyüşə hazırlaşıram indi. Polis bölüyü ilə biz döyüşə girəsi deyilik ki. Yəni, burada şəxsi heyətin təlimlərdə o heyət ki, hansı ki qalacaq və o heyət ki, hansı ki döyüşə gedəcək, bunlar hamısı yəni belə başqa cür fikrimi çatdıra bilməsəm də könüllü şəkildə olmalıdır. Yəni bunlar hamısı döyüşməyə getmək istəyənlər olmalıdır. Belə olduğu halda mən bu bölükdən imtina elədim. Əlbəttə o vaxtı onun yəni bəlkə də Allah üzümə baxıb o vaxtı yəni bu formada nəticələnib, yoxsa mənim vəziyyətim tam başqa cür ola bilərdi. Çünki sənə polis bölüyü verirlər, sən ondan imtina edirsən, sabah bir də görürsən ki, heç kim yoxdur, sonra da deyəcəklər ki, biz belədir. Ancaq mənim çıxışım da başqa cür mən addım ata bilməzdim. Çıxışım da bundan bağlı idi ki, yəni bizim öhdəmizə və bizim belə deyək, tarixi çiyinlərimizə düşən bu cavabdehlik vətəni qorumaq hər bir kəsin işidir. Fərqi yoxdur vəzifəsindən, rütbəsindən asılı olmayaraq. Və mən müraciət elədim ki, yəni bunu biz eləməliyik. Və əgər kimsə eləmək istəmirsə, yəni bugün öz qərarını verib buradan çıxıb getməlidir. Sabahdan biz təlimə başlayırıq. Və artıq təlim getdiyindən, getdiyi zaman və yaxud o prosesdə gedənləri, yəni sırf fərari sayacağam. Ancaq bugün
herkes karar verilmeli. Yani ben bu müraciəti eləməliydim. Bir komandir ki ben onu anlayırdım. Ümumiyyətlə hərbiçilərin həyatı həmişə risklərlə bağlıdır və bu da bir risk idi belə çıxış etmək və belə müraciətim ki kim döyüşmək istəmir çıxıb getsin. Əlbəttə ola bilsin ki belə deyək hər cəhətdən qəbul edilməz bir ifadədir. Ancaq ki, gələcəkdə mənlə döyüşə kim gedəcək, onu bilməliydim bir komandir kimi. Ona görə də mən deyim ki, sizə bütün gecə yata bilmirdim. Fikrimdə insan həmişə pis tərəfi fikirləşir. Dedim, birdən indi duraram, olmayacaq, mən nə cavab verərəm və s. Ancaq ki, mən deyim ki, sizə səhər duranda bir iki nəfər belə deyək, o yataq yerlərdə yəni o mağaralarda görəndə mənim sevincimin həddi hüddü yox idi ki, hə yaxşı hamısı getməyib deməli. Yəni fikrimdə bu fikirlə yaşayırdım. Ancaq ki sonra bilirsiniz, mən düzəndə hərbi hissənin şəxsi heyətini cəmi 4 nəfər yox idi. Yəni mən buna görə deyirəm ki, şəxsi heyətin özünün daxilində də bir yeniləşmə keçdi və insanlar artıq ulu öndərin gəlişindən sonra hərbi xidmətə və yaxud vətənpərvərlik borcuna olan vəziyyətə tam başqa cür yanaşmağa başladı və bunun gəlişi mən ulu öndərlə bağlayıram. Çünki ona qədər də mən hərbidə olaraq bunun iştirakçısı və şahidi idim. Və 4 nəfər mən sizə deyim ki, biz sonra araşdırdıq. Onlar doğrudan da ailə vəziyyəti çox ağır bir vəziyyət idi. Və mən bir komandir kimi müraciət etdim yuxarı komandanlığa və onu qanunlaşdırdıq ki, doğrudan da bunlar yəni fərari kimi sayılmasın. Ancaq bu məlumatı şəxsi heyətə verərək, şəxsi heyətin də müəyyən bir şəkildə razılığı aldım. Yəni almalı oldum ki, sabah başqa bir fikirlər söylənilməsin. Və mən deyərdim ki, ulu öndərin gəlişi də və onun belə deyək döyüşlər qabağı artıq bir təlim çöl mərkəzində yəni bizim təlimlərimiz sona gəlirdi. Bizə ayrılan vaxt və onun çıxışı da çox təsirli bir çıxış idi. Və mən deyərdim ki, bilirsiniz də orada yəni mən bundan deyərək onun bir peşəkar kimi bir belə deyək hər tərəfli qayğıkeş bir ali baş komandan kimi göstərmək istəyirəm. Göstərmək deyəndə yəni özüm rastlaşdığım ulu öndərlə xatirələrdir. Bilirsiniz ki, birinci şəxs gələndə bütün marşrutlar əvvəldən aşağı axıra kimi müəyyənləşdirilir. Bu təhlükəsizlik məsələləridir və s. Və orada da mənə dedilər ki, bir neçə yer seçdilər ki, bax burada olacaq. Və yəni artıq o təlim mərkəzləri nöqtələri keçəndən sonra Ali Baş Komandan Ulu Öndər dedi ki, komandir şəxsi heyət harda yatır? Mən də dedim ki, şəxsi heyət mağaralarda yatır. Dedi ki, məni apar ora. İndi mənə apar deyəndə orada qabağında o təhlükəsizlik kimdir orada? İndi keçdilər ki, bəs yoldaş o vaxt indi yəni prezident biz yəni bildirmək istədilər ki, yəni o marşrut işlənilməyib və yaxud yəni biz getməliyik, hardasa gözləyirlər. Belə nəsə bir söhbət oldu. Bir də gördüm belə bir tərs onlara baxdı. Və mənə dedi ki, sən onlara qulaq asma, apar məni mağaralara. İndi getdik, uzun mağardır və girdik içəri, ulu öndər əyilib baxmaq istədi ki, şəxsi heyət hansı şəraitdə yatır. Yaşayır. Yəni o balışlar, ağ balışlar var, yoxsa yoxdur, o onu maraqlandırırdı. O vaxtı Lala Şövkət bir arada dedi ki, yəni əskərlər çox pis vəziyyətdə, bit tutub, belədir, hələdir, balışlar yoxdur, matraslar belədir və s. Və əyildi, qaldırdı və iki tərəfdən də kömək olundu və qaçdılar və balışları gördü, ağ appaq. Və mən deyərdim ki, o vaxtı da onun baxışlarının mənim yadımdadır ki, yəni o baxışlar, bilirsiniz, belə bir
belki de görmek istediği bir manzaranı gördü. Yani askerler, yani Ali Başkomandanın askerleri normal şekilde yatırlar. Oradan çıktık, dedi ki biz harda yemek yiyirler, pişirirler yemek. Dedim, Sehra belediye ki mətbəhde pişirirler. Apar məni orada, da orada qabağına heç kim çıxmağa cürət eləmədi. Uzaq da deyil idi, keçdik ora. Çox belə bir zarafatiyana bir vəziyyət də yarandı. Yəni nə qədər təcrübəli bir insan olduğundan danışıram mən. Dedi ki, aşbaza, sən nə pişirmişsən? O da dedi ki, mən boş pişirmişim. Dedi, bir o çırpakı, yəni o şey, bir fırrat içində baxın görüm nə olur. O salıb çıxardanda onun üzərində bir belə bir parça ət çıxdı çırpağın içində. Belə baxdı, dedi ki, bir də fırlat o çırpağı. Bir də fırladanda çırpağı, orada da biraz fərqli bir şəkildə, yəni bir ət parçası çıxdı, sümük parçası çıxdı. Və belə zarafat elədi ki, mən dedi, fikir verdim. O sümük ət parçası, bu bir sümük ət parçasından fərqlidir. Deyir, bəzən əvvəllər, yəni bəzilər, o çırpaka o sümüyü bağlayırdılar ət parçasına və yoxlama gələndə, yəni çıxardanda, yəni ət görünsün deyə o çırpaka bağlayırdılar və həmən ət. Ancaq mən fikirləşdim ki, bu parçadan fərqlənir. Yəni o qədər, yəni həssas, o cür, yəni təcrübəli bir insandır. Sonra isə Ulu Öndərlə biz artıq demək olar ki, Haradiz qəsəbəsini və o istiqamətdə gedən uğurlu hücum, əks hücum əməliyyatı keçiriləndən sonra və ondan sonra artıq ateşkəs yəni sadişi bağlanandan sonra Bişkek və ondan sonra ordunun sülh prosesini sülh dövründə, yəni ateşkəs dövründə daha doğrusu formalaşma zamanı dəfələrlə görüşmüşük və həm də ki, bilirsiniz ki, Azərbaycanda konstitusiya quruluşuna təhlükə yaranmış, yəni Amon hadisələri deyən belə bir tariximizdə belə bir epizod olmuşdu. Birinci Amon hadisəsi, ikinci Amon hadisəsi. Mən həm birinci Amon hadisəsində iştirak eləmişəm, həm ikinci Amon hadisəsində iştirak eləmişəm və onda da çox sayılı belə deyək ki, iclaslarda və s. Ulu Öndərin Ulu Öndərlə yəni müəyyən bir şəkildə ünsiyyətlərdə olmuşuq və Haradiz əməliyyatına görə Ulu Öndər tərəfindən Azərbaycan Bayrağı Ordenindən təltif olmuşam və sonra isə həmən konstitusiya quruluşun müdafiəsi də yəni müdafiəsinə görə ikinci dəfə Azərbaycan Bayrağı Ordenindən təltif olmuşam və bununla da özümü doğrudan da həyatda Ulu Öndərlə, ümumiyyətlə mən deyərdim ki, bu açıq söhbətdir. Ulu Öndər həmişə mənim belə deyək, həyatımda bir müəllimim olub. Çünki onun həmişə onun çıxışlarına mən belə deyək, təkrar qulaq asmışam və onun o nitki, onun o aparması, onun o fikir axını, onun o fəlsəfə sayağı və reallıqla belə deyək bağlı sintez olunan çox qiymətli fikirləri əlbəttə bizi bir o vaxtı belə deyək də müəyyən bir yaşda olan adamlar kimi zənginləşdirirdi və mən həmişə onun o çıxışları ilə demək olar ki formalaşmışam hətta. Yəni, bax, belə bizim Ulu Öndərlə belə bir görüşlərimiz oldu. Şəhər müəllim, Pazana Polkovnik, yəni Ulu Öndərin təkcə belə deyək də, o bayaq siz bir neçə toxundunuz o Naxçıvanskidə oxumağınız. Ümumiyyətlə, keçmiş ittifaq dönəmində, yəni 69-cu ildə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci kazı seçiləndən sonra Ulu Öndər bütün sahələrdə olduğu kimi ordu sahəsində xüsusi bir qayğı və diqqət ayırdı o sahəyə. Birisi o vaxtlara qədər yəni Azərbaycanda zabit hazırlayan, kadr hazırlayan məktəblərimiz, ali məktəblərimiz, peşkar belə zabit hazırlayan məktəblərimiz yox idi. Əlbəttə o dövrdə
bu məktəblərin Azərbaycanda açılması, yəni bu da böyük bir cəsarət tələb edirdi. Yəni nəhəng bir ittifaqda, Sovet İttifaqında belə bir məktəbin respublikada açılması əlbəttə onun ən böyük deyək, ordu quruculuğunda olan ən böyük xidmətlərindən biri idi. Bu, mən deyərdim ki, Sovet vaxtı Sovet ordusunun Azərbaycanda ümumqoşun ali məktəbi var idi, komandirlər məktəbi, hərbi və dənizçilik məktəbi var idi. Ancaq ki, bizim ora gedənlərin, belə deyək ki, həvəsdə olanlar çox az idi. Və məhz həmən o həvəsi qaldırmaq üçün Naxçıvanski adına məktəbə yarandı. Mən deyərdim ki, o vaxtı bilirsiniz ki, Suvorov adına məktəblər var idi cürbəcür şəhərlərdə. Ancaq ki, yenə də belə deyək ki, Ulu Öndərin biz indi artıq müəyyən bir devir keçəndən sonra və mən düşünürəm ki, yenə də müəyyən bir devir keçəcək. Bizim liderlərin tarixdə tarixə belə deyək ki, yaddaşında qalacaq və önəmli bir addımlarını görəcəyik, hadisələrini görəcəyik. İstər Ulu Öndər olsun, istər onun davamçısı olan cənab prezident İlham Əliyev olsun. Və mən deyərdim ki, Ulu Öndər haqqında danışaraq məhz Naxçıvanski adına məktəbin qurtarılması sonra bir deyim ki, sizə Naxçıvanskinin 30 illiyində cənab o vaxtı prezidentin, Ali Başkomandanın Heydər Əliyevin çıxışında belə bir fikir söylədi ki, mən bilirdim geç tez Sovet İttifaqı dağılacaq. Mən bilirdim ki, Azərbaycan müstəqil olacaq. Və müstəqillik devrində Azərbaycanı belə deyək, müstəqilliyini qorumaq üçün əlbəttə hərbi kadrlar lazımdır. Və mən bu Naxçıvanski məktəbi açanda məhz o fikirlə açırdım ki, Azərbaycanın gənclərini hərbi peşəyə həvəsləndirim və yönəldim və onlar da gələcəkdə Azərbaycanın müstəqilliyini qorumaq üçün yəni qoruyanlardan olacaq. Və doğrudan da Ulu Öndər indi 73-cü, 72-ci ildə Naxçıvanski adına məktəb yaranır. Baxın, nə qədər vaxt keçib və o zaman artıq Azərbaycanın müstəqil bir devlət kimi görən Ulu Öndər məhz bu addımı atmışdı. Digər sahələrdə də, bütün sahələrdə biz bu addımların nəticəsini görərik. Gələcəyə nətər deyirlər yönələn. Ancaq hərbi sahədən danışarkən bir hərbiçi kimi mən deyərdim ki, Naxçıvanski adına məktəbin məzunları mən deyim ki, sizə əgər ilk gündən tutaq ki, belə deyək də 90-cı, 91-ci ildə Ulu Öndər artıq respublikada olsaydı biz bu faciəni yaşamazdıq. Və mən hətta 91-ci ildə mənlə bir yerdə respublikaya həmən o Naxçıvanski məzunları olan sonra respublikada, yəni Sovet İttifaqında, orduda cürbəcür ali hərbi məktəblər qurtaran peşəkar zabitlər, azərbaycanlılar Azərbaycana döndülər. Ancaq ki, burada olan vəziyyəti görəndə və onlara olan yad münasibəti görərək bəziləri qayıtdılar. Yəni, doğrudan da belə çox belə hörmətsiz şəkildə bəzən davranırdılar və bizə həmişə sayırdılar ki, biz heç o vaxtı geyim də dəyişməmişdi. Bizə deyirdilər ki, siz Rus sabitisiniz, siz nə bilim nə. Yəni belə bir o inqilab dövründə belə o irgənc bir şeylər olur. Adı nədir? Fonlar olur və yaxud şəkillər olur və davranışlar olur. Biz onu matrosların inqilabı kinolarda görürük ki, harada ki matros belə deyək ki, Rus sabitlərinə əmir verir hətta. Yəni, belə bir şərait yaranmışdı və belə olduğu halda əlbəttə bəzi zabitlər qayıtmışdılar. Ancaq ki, Ulu Öndərin qayıdışından sonra məhz həmən zabitlər artıq üz tutdular nətər deyərlər, öz Ali Başkomandanın yanına. Bu Azərbaycanda hərbi inkişafın ilk addımlarını təşkil edən bir adamın yanına. Və mən deyərdim ki, hələ Sovet vaxtında
Ulu Önder hərbi peşəyə yiyələnmək və hərbi peşəkar zabitlərin hazır olmasını xüsusi nəzarətdə saxlayırdı və bütün məktəblərdə Sovet ordusunda Azərbaycanlı uşaqların, belə deyək, kursantların oxuması ilə bağlı onun xüsusi bir belə deyək, məlumatı olurdu. Və hardasa əgər problemlər yaranırdısa və bu dəfələrlə olub, Ulu Öndər o vaxtı Ali Sovetdə olaraq Sovet hökumətin orada öz təsirini göstərib. Yəni hərbi, ancaq məsələ onda deyil, Azərbaycanda olan məktəblərə, bütün post-sovet məkanı, daha doğrusu sovet məkanında olan məktəblərdə, bəli. Və mən deyərdim ki, həmən o peşəkar zabitlərin artıq qayıdışı, qış kampaniyasının keçirilməsi, düşmənin işğal belə deyək, genişləndirməsinin qabağını alması, düşməni durdurulması və hətta Qaradiz əməliyyatı deyən belə bir əməliyyat, uğurlu hücum əməliyyatı keçirərək 22 yaşayış məntəqəsi, o cümlədən Haradiz qəsəbəsi, o cümlədən Cocuq Mərcanlı kəndi, o vaxtı 1994-cü ilin yanvarında azad edilməsi və o azad edilənlərin də içində mən deyərdim ki, çoxlu zabitlər, məhz Naxçıvanski məzunları idi. Onların hərbi hissə komandiri kimi, briqada komandiri kimi mən özüm də Naxçıvanskinin məzunu idim. Və belə oldu o halda, yəni bu artıq tarixi reallıqda Ulu Öndərin uzaq görünməsinin nəticəsi olaraq biz artıq peşəkar zabit kimi biz öz müstəqilliyimizi doğrudan da burada qorumaqda iştirak elədik və artıq həmən o zabitlərin iştirakı ilə aparılan qış kampaniyasının nəticəsində çoxsaylı belə deyək, itkisinə məruz qalan düşmən may ayının 12-sində Bişkek atəşkəsə qol çəkməyə məcbur oldu. Məcbur oldu. Bəli. Ümumiyyətlə, yəni Ulu Öndərin əsasını qoyduğu, bünövrəsini qoyduğu müasir müstəqil Azərbaycanda onun yəni bütün sahələrdə rəhbərliyi altında hər şey yeniləndi, tövləndi və eyni zamanda onun ordu quruculuğunda onun ordu quruculuğuna olan diqqəti, ona olan qayğısı və ordu quruculuğunda olan yeniliklər, islahatlar və sonradan demək İlham Əliyev tərəfindən, cənab prezident İlham Əliyev tərəfindən, Ali Baş Komandan İlham Əliyev tərəfindən bu quruculuq işləri davam etdirildi və bunun da nümunəsi olaraq ən nəhayət biz 2020-ci sentyabrın 27-sində torpaqlarımızın azad edilməsinə başladıq və 44 günlük mübarizədən, müharibədən sonra biz qələbə saldıq. Yəni bu qələbənin fonunda da bizim ordumuzun ordu quruculuğu, ordu quruculuğunda gedən proseslər, islahatlar özünü bir daha göstərdi və cənab İlham Əliyev bütün dünyaya bəyan etdi ki, Azərbaycan ordusu qüdrətli ordudur. Azərbaycan ordusu istənilən bir anda hər bir Azərbaycanın bütövlüyünü, bütövlüyü uğrunda mübarizə aparmağa qadir olan bir ordudur. Siz düz deyirsiniz, Ulu Öndər Bişkek atəşkəsdən sonra dərhal ordunun formalaşması ilə və təbii ki, biz müharibə şəraitindəyik, atəşkəs hələ demək olar ki, sülh demək deyil və Azərbaycan o vaxtı sülhə gedə də bilməzdi, işqalda olan torpaqlar işqalda olarkən. Və mən deyərdim ki, Ulu Öndərin hələ hər bir çıxışında məhz Azərbaycan torpaqları neyin bahasına olur olsun, hansı yolla olur olsun azad edilməsi və ərazi bütövlüyün bərpa edilməsi, hətta onun çıxışında işğal olunmuş bütün rayonların adları çəkərək hər rayonun bizim xüsusiyyətini, Şuşa bizim ürəyimizdir və s. belə bir yəni ifadələrlə həmişə Azərbaycan xalqında inam yaradırdı ki,
Ya ve inan yani inam yaradırdı ki biz o torpaqlara qayıdacağıq. Biz qələbə çalacağıq. Təbii ki qələbə çalmaq üçün ordu formalaşdırmaq lazım idi və qısaca bir zamanda Azərbaycan ordusu Cənubi Qafqazda ən güclü ordular sırasında özünə məxsus yer tutdu. Və mən sizə deyərdim ki, Ulu Öndərin yaratdığı şah əsəri məhz o özünün davamçısı kimi özündən sonra İlham Əliyev cənab prezidenti Ali Başkomandan kimi yetişdirdi. Və mən deyərdim ki, məhz onun prinsiplərinə sadiq qalaraq, ordu quruculuğun estafetini davam etdirərək cənab İlham Əliyev, cənab prezidentimiz Ali Başkomandan olaraq Azərbaycan ordusunu müasir ordu prinsiplərinə belə deyək, o istiqamətdə inkişaf etdirməyə başladı. Və mən deyərdim ki, əlbəttə bu yol Hasant yol deyil idi. Və Azərbaycanın Cənubi Qafqazda nəinki güclü, həm də ən müasir ordu kimi tanınmağa başladı. Və bilirsiniz, biz 2-ci Qarabağ savaş haqqında danışanda indi bu saat Ukraynada da bəzən müəyyən bəzi proseslər var və biz bəzi bu döyüşləri bir hərbiçi kimi müqayisə də eləyə bilirik. Mən deyərdim ki, Azərbaycan ordusunda cənab prezident İlham Əliyev həmişə həmən o fikri davam eləyərək ki, bizim Azərbaycan torpağında heç vaxt ikinci erməni belə deyək, dövləti yaranmağa biz imkan verməyəcəyik. Biz haqq işimizi yəni qələbə ilə nəticələyəcəyik və torpaqlarımızı azad edəcəyik. Yəni bu fikir həmişə qırmızı xətlə gedirdi. Və mən deyərdim ki, Azərbaycan ordusunda Ali Başkomandanın rəhbərliyi altında, cənab İlham Əliyevin rəhbərliyi altında 20 qiyaslı təlimlər keçirilirdi. 5, 10, 15, 20, hətta 25 min şəxsiyyətin cəlb edilməsi ilə. Və o təlimlərdə Azərbaycan ordusu məhz ola biləcək ssenariyalar məhz Azərbaycan torpaqlarının azad edilməsinə bağlı idi. Və o ssenariyanı işləyərkən Azərbaycan ordusu alınan və orduya gətirilən yeni silahların, yeni texnikanın tətbiqi və həmən o texnikanın artıq yeni müasir taktikaya, taktikanın inkişafına, yaranmasına baxışlarını gətirib çıxararaq biz artıq təlimlərdə köhnə klassik variantda yox, artıq yeni silahların, yeni nəsil silahların tətbiqi ilə taktikada müasirliyə dönüş yaratdıq və həmən bu dönüş də əlbəttə öz belə deyək, nəticəsini məhz bu döyüşlərdə göstərdi. Çünki 30 il müdafiədə olan güclü dost düşmən, mən deməzdim ki, zəifdir və o belə deyək, bizim artıq qənimət parkında olan texnikaları da biz görsək, biz görürük nətər güclü texnikadan belə silahlanmış bir orduydu. Ancaq o texnika güclü və çoxsaylı olsa da müasir deyil idi. Köhnə texnikaydı və köhnə belə deyək, düşmənin döyüşlərə köhnə klassik formada yanaşması və Azərbaycanın müasir taktikanın tətbiq edilməsi Azərbaycanı qələbəyə gətirdi. Bu hərbi elmi cəhətdən deyirəm, əlbəttə burada bizim xalqın birliyi, bir yumruq kimi birləşməsi, daxili potensialımız, vətənpərvərlik ruhu və bunun başında əlbəttə bunu idarə eləyən, bunun başında duran Müzəffər Ali Başkomandanımız və bilirsiniz ki, Ali Başkomandan bu müharibənin ən ağır belə deyək, yükü öz çiyninə götürərək, çünki müharibədə qərar qəbul etmək hamısından ağırdır. Niyə? Ona görə ki, o qərarın nəticəsi müsbət və mənfi olması əlbəttə qərar qəbul eləyən düzgün qərardan asılıdır. Və Ali Başkomandanımız
hemen o kararları düzgün kabul edilerek ve o kararların düzgün kabul edilmesinin de esasları var. Çünkü bütün o senaryolar, iri miqyaslı təlimler, məhz Cənab Prezidentin təsdiq edilmiş planı əsasında keçirildi. Yani Cənab Prezident hemen o təlimlerdə artık bir Ali Başkomandan kimi o senaryoları dəfələrlə beynində oynayırdı və inkişaf etdirirdi. Və bilirsiniz ki, Rusiya mətbuatın masterclass verilən belə deyək, o müsahibələrdən birində de söylemişti ki, torpaqların azad edilmə planı həmişə mənim masamın üstündə olub və biz həmişə onun üstündə işləmişik, dəqiqləşdirmələr aparmışıq. Və mən düşünürəm ki, bütün bunlar əlbəttə Ali Başkomandanın artıq bütün ola biləcək riskləri döyüş sahəsində nəzərdən keçirməyə imkan verirdi və bizi qələbəyə aparırdı. Əlbəttə, mən bir məqamı da qeyd etməliyəm. Bilirsiniz, biz aprel hadisələrində də müəyyən bir döyüşlər apardıq. Ancaq ki, o vaxtı 3 gündən sonra yəni Moskvada təbii ki, böyük dövlətdir və onun təsiri altında biz atəşkəsə yenidən rəyət etməli olduq. Ancaq ki, iyul hadisələrindən sonra Toz hadiselerinden sonra Ali Başkomandanımızın bir ifadesi mənim dikkat çekir. O dedi ki, biz hücum diplomatiyasına başlayırıq. Yani mən de demek istəyirəm ki, Azərbaycan Respublika Silahlı Qüvvələrinin müzəffər Ali Başkomandanıdır. Canıb İlham Əliyev birinci qələbəni məhz beynəlxalq arenada diplomatiya sahəsində kazandı. Çünki diplomatiya sahəsində kazanmamış o belə deyək qələbə yəni qələbə qazanmamış hərb sahəsində biz onu qazana bilməzdik. Çünki çoxlu risklər var idi. Məhz diplomatiya sahəsində həmən o riskləri minimuma indirmək, qardaş Türk ölkəsinin dövlətinin yanımızda olması, Pakistan kimi böyük bir İslam dövlətinin Azərbaycanı dəstəklənməsi, İsrail, açıq aydın və digər də bizim dostlarımız o cümlədən təbii ki, İsrail də biz həmişə dostluq eləyirik və bu sahədə də həmişə bizi dəstəkləyir və mən deyərdim ki, bu riskləri minimuma etdi və ona görə də Cənab Prezident artıq deyirdi ki, bizə təzi göstərmək istəyir, çox idi təzi göstərənlər, ancaq biz heç nəyə qulaq asmadıq. Çünki artıq o öz qələbəsini diplomatiya sahəsində təmin etmişdi. Ona görə də məhz diplomatiya sahəsində təmin olunan qələbə aprel hadisələrindən sonra Cənab Prezidentin bir kəlamı da mən diqqətimi cəlb elədi. Yəni aprel hadisələrindən sonra o demişdi ki, Azərbaycan ordusu qısaca bir zamanda işğalçı qüvvələri darmadağın edib arazi bütövlüyü bərpa etməyə qadirdir. Yəni aprel hadisələrindən sonra artıq özü yaratdığı, özü inkişaf etdirdiyi orduya yüksək qiyməti özü bir Ali Başkomandan kimi verərək orduya olan inamını ifadə etdi. Və həmən ordu da yəni 27 sentyabrda düşmənin son təxribatından sonra əks hücuma keçərək sonra əks hücumu hücum əməliyyatına çevirərək düşməni doğrudan da qısaca bir zamanda 44 gün ərzində işğalçı qüvvələri darmadağın edi və arazi bütövlüyü bərpa etdi. Yəni aprel hadisələrindən sonra deyilən o belə deyək ifadə hələ o dediyi kimi də bir o döyüşlərə rəhbərlik edərək, öz ordusuna rəhbərlik edərək Ali Başkomandanımız həyata keçirdi və bugün artıq qürurlu, azad torpaqları azad edilmiş, arazi bütövlüyümüz bərpa edilmiş bir xalqın, ordunun nümayəndəsi kimi mən özümü çox xoşbəxt hiss edirəm. Cənab, o vaxtları, yəni 2003-cü ildə prezident seçkiləri keçirilirdi, Cənab Prezident öz namizədliyini vermişdi. O vaxtları biz xalqın içərisində bir sorğu apardıq. Siz bu məsələyə öz münasibətinizi bildirin. Onlar deyirlər ki, Ulu Öndərdən sonra yalnız İlham Əliyev bu dövləti irəli aparacaq, inkişaf etdirəcək. Çünki Heydər Əliyev məktəbində böyüyüb, o siyasi məktəbi keçib.
Ve biz el o kitabı hazırlayarken de adım belə koyduk ki, diplomatiyadan siyasi olimpiya qədər yol, bu yol İlham Əliyevin yoludur. Həqiqətdə də xalqın fikirləri artıq özünü yüksək şəkildə doğrultdu. Yəni artıq 20 ildir, bu il 20-ci ilə daxil olur. Öndərin siyasi yolunu davam etdirən Cənab Prezident İlham Əliyev Azərbaycanın böyük uğurları ilə irəliyə doğru addımlayır. Və bu günləri Ulu Öndərin ruhu da şaddır. Vaxtı ilə müasir müstəqil dövləti yaradarkən onun bütün sahələrinə, ordu və digər sahələr üçün elə işlər gördü, elə islahatlar apardı ki və ondan sonra və həmişə deyirdi ki, mənim vaxt tapıb həyata keçirə bilməyəcəyim, yəni ömür vəfa bilmiyormur ömrü, işləri mən inanıram, özüm qədər inandığım İlham Əliyev həyata keçirəcək və doğrudan da həyata keçirdi. Və bu gün də həyata keçirməkdədir və Ulu Öndərin ruhu şaddır. Azərbaycan torpaqları düşmən tapdağından azad olundu. Bəli, həm Ulu Öndərin, həm də bütün şəhidlərin bugün Cənab Prezident dediyi kimi qisası alındı. Və mən deyim ki, sizə bu qələbə qazanandan sonra bilirsiniz, Fəxri Xiyabanda birinci Qarabağ Savaşın belə deyək ki, şəhidləri demək olar ki, sonra ikinci Qarabağ Savaşın şəhidləri demək olar ki, bir ərazidə dəfn olunublar və biz hər il bizim hərbi hissəmiz 5 yanvar biz Haradiz əməliyyatını il dönümünü qeyd edərək öz şəhidlərimizi orada birinci Qarabağda o döyüşlərdə iştirak edən şəhidlərimizi yad eləyirdik. Və mən sizə deyirdim ki, deyim ki, mən həmişə o belə deyək şəkillərə orada olan belə baxanda, məzarlara baxanda mən o baxışlarda bir sual üzümə görürdüm ki, yəni haçan bizim qisasımız alacaq. Və yaxud onların hətta mimikası, bəlkə də belə demək olarsa, əgər nədirsə mənim günahımdan keçsin, mən sadəcə öz fikrimi deyirəm. Yəni mən onların mimikanda belə bir qəmlinginlik hiss eləyirdim. Ancaq inanırsınız, çox maraqlıdır. Vətən müharibəsindən sonra, qələbə çalandan sonra mən yenə də artıq həmən o birinci Qarabağ savaşda olan bizim şəhidlərimizin məzarların önündən keçəndə bilmirəm, bəlkə də mənə elə gəlir, ancaq mən hiss etdiyimi deyirəm, onların hətta baxışları da değişib. Onların orada bəlkə də o qəmgin baxışlar artıq mən deyərdim ki, sevinç baxışları ilə mən onu belə bir hiss eləyirəm və belə bunu qəbul eləyirəm. Çünki artıq onlar da belə demək olarsa, öz qısasını almış və şəhid olmağının məqsədi məhz Azərbaycan torpaqları uğrunda idi və artıq onlar da gözləri yolda idi, belə demək olarsa, ruhları daimi gözləməkdə idi ki, haçan biz torpaqlarımızı azad edəcəyik və belə bir hissiyyət də birinci Qarabağ savaşın nətədələr şəhidlərlə, ikinci Qarabağ savaşın şəhidlərinin məzarlığında mən bu hissləri yaşadım o vaxtı və yaşamaqda davam edirəm və əlbəttə bütün şəhidlərimiz və əlbəttə biz başda Ulu Öndər olmaqla hamısının ruhu bugün şaddır və bu şadlığın liderliyində Ulu Öndərin davamçısı Müzəffər Ali Başkomandanımız Cənab Prezident İlham Əliyev elədi. Şərman, belə bir bu mənim deyiləndə ümumiyyətlə mən insanlar arasında bir jurnalistlara çox oluram, kütlələr arasında. Təbii halda, yəni 44 gün ərzində qələbə qazanmaq asan deyildi və erməni vandallarının, erməni belə deyək, faşistlərin arxasında böyük dövlətlər dayanırdı. Əlbəttə bu da çətin məsələ idi, amma bütün bunlara baxmayaraq Azərbaycan ordusu, başdalıq başkomanda Cənab İlham Əliyev olmaqla biz qələbə qazandıq. Və mən həmişə deyirim ki, əslində bu qələbəyə görə, əslində bax bu böyük bir cəsarətə, qüdrətə görə ölkə başçısına bir Azərbaycanın milli qəhrəmanı adı verilsək daha yaxşı olur. Mənim ürəyimin ikisinin arzudur. Mən sizlə tam razıyam. Mən bu sözləri, yəni mən bu fikri vətən müharibəsində qələbə çalandan, yəni bir mən yox. Mən deyərdim ki, çoxları bu fikri deyirdilər və
Ben düşünürüm ki yani bu buna münasibet artık Cenab-ı Prezident İlham Əliyev özü münasibet bildirmişti bundan bağlı ve ben düşünürüm ki biz o münasibete de hürmetle yanaşırıq. Tabii adı onsuz xalqın milli qəhrəmanıdır, həm Ali Başkomandan, həm ölkə başçısı kimi onsuz, yani bunu rəsmiləşdirməsək də, rəsmiləşdirilməsə də artıq o xalqın milli qəhrəmanıdır. Çünki doğrudan da o böyük bir siyasi iradəsi ilə, cəsarəti ilə bir qələbə qazanır, böyük xalqın, bir qələbə. Xalqın tarixi qəhrəmanı. Bəli, bəli, xalqın tarixi. Əziz izləyicilər, mən bu gözəl söhbət üçün ehtiyatlı olan polkovnik Şair Ramaldan öz təşəkkürümü bildirirəm. Milli TV-nin yaradıcı heyətinin adından öz təşəkkürümü bildirirəm. Sağ ol, çox sağ olun studiyamıza gəldiyiniz üçün və Ulu Öndərlə bağlı Heydər Əliyev 100 il verilişində öz ürək sözlərinizi, öz onunla bağlı görüşlərinizi, xatirələrinizi bizim izləyicilərimizə çatdırdığınıza görə sizə bir daha təşəkkür edirik. Əziz izləyicilər, bizim görüş, yəni Heydər Əliyev 100 il layihəmiz davam edir. Hələ biz mayın 10-una qədər bəlkə də ondan da sonra bu layihəni davam etdirəcəyik və onunla birlikdə, onun rəhbərliyi altında işləyənlər, onunla bağlı xatirələr olanları biz studiyamıza, Milli TV-nin studiyasına dəvət edəcəyik.